İndirneçim düzdü. Düzdü istemirdim. İstedim hamısını öz gücüm eləyəm. Alındıra bilmirəm. Alındıra bilənmədim. Nə varım? Kanalımıza müraciət edən Şəmkir rayon sakini Mahir Musayev bildirir ki, ailəsi ilə birlikdə çətin vəziyyətdə yaşayır. Əlavə edir ki, o, 1992-ci ildə Ağdərə uğrunda gedən döyüşlərdə düşmən tərəfindən yaralanıb. Hazırda iki otaqlı, təmirsiz və suvaqsız evdə 4 az yaşlı övladını böyüdür. Vətəndaş maddi imkanı olmadığından evin tikintisini davam etdirə bilmir. Qeyd edir ki, aidiyyatı qurumlara evin tikintisi üçün müraciət etsə də, ona yardım edilə bilməyəcəyi deyilib. Hal-hazırda yaşadığım evdir. Bu, iki otaqlı evdir. Bu yaşadığım ev. 92-ci ildə Ağdərə rayonun müdafiəsində mən yaralanmışam. Dəqiqə hal-hazırda Qarabağ qazisiyəm. Bu da obus otağımdır. Mən oğlum, iki kızım, 4 yaşlı, 4 az yaşlı uşağım var mənim. Yəni ki, xahiş edirəm, artıq dərəcədə mənim bu işlərimə baxılsın. İndi nə kimi düzdür, düzdür istəmirdim, istəyirdim hamısını öz gücüm eləyəm, alındıra bilmirəm, alındıra bilənmədim. Nə varım ki, gəl. Ha vaxta baxsan, kriziz, pandemiya, böyle de ne vardım, alındıramadım. Bu neçə ildə? Qarabağ qazisiyəm, mən vaxt gördüm, indi bu, şikayət edirəm mənəm. Qolundan yaralanmışam, iş gücüm yoxdur. Bəlkə mində nə kimi ola bilərdi, intihası. Ha, bu neçə ildir? 25 ildir. 25 ildir. Mən şeylərim ki, bu düzələsi deyil ki, yəqin. İşləyənmədim, qoyanmadım. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və 1-ci vitse-prezident Mehriban Əliyevaya müraciət edir. O, ona evinin tikintisi üçün yardım edilməsini xahiş edir. Xahiş edirəm, bir əncam qalansın. 4 uşağım var, yoldaşım. Mən bunları... Demirəm, yedizdirə bilmirəm, içizdirə bilmirəm, mən elə şikayət eləmirəm. Mən şikayətim oldu ki, mənə yaşamağa bir düzənməli iki otaq bir ayın əvvəl evimi düzəltməyə kömək eləsinlər. Mən demirəm ki, mən ağzından öldüm, mən başıma bu işlə gəldi, o işlə gəldi. Mən indi nə kimi fikirləşirdim, özüm eləyə bilərəm, amma baxıram, eləyə bilmirəm, nə var mı? Yəni, mən bunu artıq dərəcədə xahiş eləmək istəyirəm. Dövlətimizdən xahiş edirəm. Onlardan başqa mənim arxalanmağa heç kəs yoxdur deyə ona görə də onlardan xahiş edirəm. Yəni, bunu mən istəyirəm ki, mənim xalqım, prezidentimiz Heydər Əliyev fondu, mənə bir əncam qalsın.